Cənab Prezident, mətbuatda gedən bir məlumatda deyilir ki, Mərkəzi Bankın sədri Şuşada təmsil etdiyi qurumun nümayəndəliyinin açılacağını bildirir və bu məsələyə də münasibətinizi öyrənmək istəyərdik. Mənim münasibətim buna mənfidir. Özür mən deyim nəyə görə? Birincisi, bu öz başınalıqdır. Belə açıqlama veriləndə mütləq rəhbərliklə gərək məsləhətləşmə aparılsın. Azad edilmiş torpaqların bərpası ilə bağlı mənim tərəfimdən bir çox önəmli qərarlar qəbul edilib. Deməli, qərargah yaradılıb. Qərargaha Prezident Administrasiyasının rəhbəri rəhbərliyi edir. Və mən demişdim ki, bütün təkliflər, bütün təşəbbüslər ora göndərilməlidir. Çünki biz kim necə istəyir o torpaqları, əraziləri bərpa edə bilmərik. Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdi və qəbul edilməzdi. Ona görə burada subordinasiya olmalıdır. Ucuz populyarlıq qazanmaq üçün, yaxud da ki, özü üçün hansısa bir ofis, yeni ofis yaratmaq üçün belə açıqlamaların verilməsi tamamilə qəbul edilməzdir və buna son qoyulmalıdır.